Bakı şəhər sakini Ənsər İsmayılov kinoteatrlarda Azərbaycan dilinə dublyaj olunmuş filmlərə baxa bilməməkdən şikayətlənir. Onun fikrincə, buna səbəb dublyaj prosesində lazımı diqqətin ayrılmamasıdır. İstəyirəm o dildə baxım, amma baxa bilmirəm, tapmıram. Ona görə də məsələn gəlmirəm baxmağa, belə bir şeylər ola bilir. Ya məsələn məcbur gəlib başqa dildə baxıram. Yəni o qədər maraqlı olmur kino insana. Belə bir problemlər yaradır. Yəqin ki maliyyə vəsaiti yəqin ki ayrılmırmı? Ya nəsə bunu dublyaj eləyənə sərf eləmirmi? Buna görə yəqin ki dublyaj olunmur. Nizami Kino Mərkəzinin mətbuat xidmətinin rəhbəri Arzu Əhədovanın sözlərinə görə, Kino Mərkəzinin repertuarında yer alan xarici filmlərin çoxu türk dilindədir. Bu da onunla bağlıdır ki, türk dilini əksəriyyət başa düşə bilir. Azərbaycan dilinə dublyaj olunan filmlərə gəldikdə isə, Azərbaycan dilinə dublyaj olunmuş xarici film demək olar ki, çox azdır. O da yəni ki, ondan irəli gəlir ki, biz həmin xarici filmi xarici kino şirkətlərdən alırıq və onlar da yəni bütün o müəllif hüquqları da onlara aiddir. Onların icazəsi də olmadan o filmlər subtitrlə ya dublyaj oluna bilməzlər. Özəl kinoteatr 28 sinemada isə rus dilinə dublyaj olunmuş filmlərin nümayişi üstünlük təşkil edir. Kinoteatrın direktoru Rüfət Abbasov kinoteatrlarda Azərbaycan dilinə dublyaj olunmuş filmlərin nümayişinə ehtiyac olduğunu bildirsə də, bu prosesin tədricən həyata keçirilməli olduğu fikrindədir. Bizdə tamaşaçı subtitrlar sevmir, titrlar heç sevmir. O titrlə olan filmə getməyi xoşlamırlar. Rus dilində dublyajı xoşlayırlar. Bu könnədən qalma bir vərdişdir. Yavaş-yavaş bu vərdişi dəyişmək istəyir. Birdən-birə bu mümkün deyil. Birdən-birə kinoteatrla rus dilində filmlər çıxardıb, onun yerinə titrlı və ya Azərbaycan dilində dublyaj olunmuş film qoymaq bu absurd olardı. Mövzu ilə bağlı şəhər sakinlərində fikirlərini öyrənirik. Keçirdiyimiz sorğu nəticəsində aydın olur ki, Azərbaycan dilində dublyaj olunan filmlər tamaşaçılar tərəfindən sevilərək izlənilmir. Öz dilində daha yaxşıdır. Nəinki. Türkiyə Azərbaycana çevirmək ümumiyyətlə mənim xoşuma gəlmir. Rus olsa, ingilis olsa, haradasa, hə. Amma Türkiyə bizim dublyaj çox pisdir, yəni biabırçı gündədir, baxılası deyil. Ona görə cəmaat daha çox rus dilinə, ingilis dilinə şey eləyir, nədən olmadı, üstündür. Ya, mən başa baxmıram Azərbaycana, mən baxanımıza xoşuma gəlmir dublyaj. Səbəbi? Bu keyfiyyət danışıqları belə, süni gəlir mənəsə. Pikmus Production-ın rəhbər və səs rejissoru Pərviz Ramizoğlu deyir ki, filmlərin dublyajı diqqət tələb edən bir işdir. Onun sözlərinə görə, əvvəlcə dublyaj olunacaq filmin tərcüməsi düzgün olmalı və dilin bütün normalarına cavab verməlidir. Daha sonra səslər aktyorlar tərəfindən peşəkar dublyaj studiyalarında yazılmalı və bu zaman süniliyə yol verilməməlidir. Əsas məsələ isə səslərin görüntü ilə üst-üstə düşməsini təmin etməkdir. Alman dilinə tərcümə olunan filmlər var, rus dilinə tərcümə olunan, baxırsan ki, hansısa bir hiss çatışmazlığı var. Elə prosesə rast gəlmir. Amma bizim filmlərə baxanda, istəyir Azərbaycan dövlət televiziyasında olsun, istəyir özəl televiziyalarda olsun və yaxud sifarişlə tərcümə olunan, productionlarda tərcümə olunan filmlərdən gedirsə söhbət çox bərbad vəziyyətdədir. Pərviz bəy hesab edir ki, problem aktyorlarda yox. Dublyaj üçün nəzərdə tutulmuş və lazımi avadanlıqlarla təmin olunmuş peşəkar dublyaj studiyalarının olmamasındadır. Yaxşı dublyaj studiyası yığmaq olar və bu çox da böyük xərc tələb eləmir. Çox rahatlıqla yığmaq olar. Sadəcə daha yuxarı instansiyalar bunda maraqlı olmalıdırlar. Yəni ki, kino ilə məşğul olan Mədəniyyət və Turizm Nazirliyinin şöbəsi bununla çox qəti yəni ciddi şəkildə məşğul olmalıdırlar. Mədəniyyət və Turizm Nazirliyinin kinematografiya şöbəsinin sektor müdiri Yusuf Şeyxov deyir ki, 2 il əvvəl Nazirlik kinoteatrlara filmlərin Azərbaycan dilinə dublyaj olunması barədə əmr verib. Amma bu məsələ qanunvericiliklə tənzimlənmədiyinə görə filmlərin dublyajsız nümayişi davam etdirilir. Yusuf müəllim əlavə edir ki, filmlərin dublyajı xərc tələb etdiyindən kinoteatrlar bu məsələdə maraqlı deyillər. Filmin dublyaj olunması xərc deməkdir. Kinoteatrların rəhbərləri bunu oyla cahil edirlər ki, bu filmin dublyaj olunması subtitrləşdirmə yolu ilə də olsa prinsipcə kino biletlərinin bahalaşmasına gətirib çıxara biləcək bir amil. Hazırda yeni kino haqqında qanun işlənib hazırlanıb və orada bu müddəa yer alıb ki, Azərbaycan dilində kinoteatrlar film nümayişini təmin etməlidirlər. Qeyd edək ki, nə kinematografiya haqqında, nə də Azərbaycan Respublikasında dövlət dili haqqında qanunda kinoteatrlara filmlərin nümayişinin Azərbaycan dilində olmasını tənzimləyən heç bir maddə yoxdur. Elçin Əliyev, GSRF.